Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu nitrat turşusu və onun duzlarıdır. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Nitrat turşusu haqqında söhbətimizə nitrat turşusunun molekulyar quruluşu ilə tanış olmaqla başlayaq. Burada gördüyünüz formul HNO3 nitrat turşusunun formuludur. Burada isə nitrat turşusunun kürəmil modeli verilmişdir. Kürəmil modelindən də və formuldan da gördüyünüz kimi molekulda bir hidrogen, bir azot və üç oksigen atomu mövcuddur. Bir OH qrupu olduğu üçün bir asidli turşumuzdur, nitrat turşusu. Burada kürəmil modelində ikiqat və birqat rabitələri görə bilirsiniz. Bu məsələ mübahisəlidir. Ümumiyyətlə nitrat turşusunun quruluşu haqqında mübahisələr çox intensivdir. Ona görə gəlin quruluş haqqında məsələlərimizi aydınlaşdırmağa başlayaq. Bildirsiniz ki, hidrotorlu turşunun mərkəz atomu olan azot 2-ci dövr elementidir və onun e, xarici elektron təbəqəsində digərəm səviyyəsi yoxdur. Xarici elektron təbəqəsində digərəm səviyyəsi olmadığı üçün bilirsiniz ki, o 2s yarım səviyyəsindəki 2 elektronu ayrı-ayrılıqda rabitlərə sərf edə bilmir. Hansı ki, onun həmin altında yerləşən fosfor bunu bacarır. Ona görə də fosforun valentliyi 5-ə qədər yüksələ bilər. Amma azotun belə bir imkanı olmadığı üçün azot 5 valentli ola bilmir. Amma təbii ki, valens elektron təbəqəsində 5 elektron var və bu elektronları hər hansı bir yolla rabitiyə sərf etdiyi zaman müsbət 5 oksidləşmə dərəcəsi göstərə bilər. Elə problem də burada başlayır. Əslində bunun nə qədər e, dərin olduğunu anlamaq üçün atomun quruluşu mövzusuna baxmağınızı məsləhət görürəm. Atom quruluşu mövzusuna açın və orada azot atomunun quruluşu ilə ətraflı tanış olun. Ondan sonra bu video sizə, yəni videonun bu hissəsi sizə hasan gələcək. Burada da qeyd olunmalıdır ki, valentlik tox seçmə dərəcəsinin üst-üstə düşməməsi bizi bir problemlə qarşı-qarşıya qoyur. Burada 3 rabitəni problemsiz yarada bilərik. Çünki bir rabitə, eno rabitəsi problemsiz yaranır. diğer rabite ve diğer rabitede problemsiz şekilde yaranır. Problem oradadır ki azot atomunun bölünmemiş elektron cütü bu iki oksijen atomu arasında paylaştırılmalıdır ve bu paylaşma neticesinde burada delokallaşmış rabite yaranır. Ve bu rabitelerin her birinin tertibi 0 tam 10'da 5 olur ve ümumilik de burada 0 tam 10'da 5 üstte gel 0 tam 10'da 5 üstte gel 1 üstte gel 1 üstte gel 1 ve neticede azot burada 4 valenslik göstərilmiş olur. Amma nəticə itibari ilə bütün elektronlarını rabitə əmələ gəlməsə sərf etdiyi üçün oksidləşmə dərəcəsi təbii ki, +5 olur. Burada bu iki formulu çox zaman müqayisə eləyirlər. Yəni burada 2 qat və 1 qat radidələr varmı deyə Əslində bu mübahisəni son qoymaq üçün bu təsvirə baxmaq kifayətdir. Burada görə bilərik ki, azot-oksigen rabitələri 121 pikometrlik eyni uzunluğa sahibdir. Əgər bu formula doğru olsaydı, bu zaman burada rabitənin biri uzun, biri də qısa olmalı idi. Çünki ikiqat rabitələr bilirsiniz ki, birqat rabitələrdən daha qısa olur. Amma burada hər iki rabitənin uzunluğu 121 pikometr olduğu üçün deməyə əsas var ki, burada rabitələr eyni ə formaldır. Yəni bu rabitə necə əmələ gəlmişdirsə, bu rabitədə həmin formada əmələ gəlmişdir. Burada biz üç mərkəzli delokallaşmış rabitəni görə bilərik. Delokallaşmış rabitə haqqında bizim əlavə bir video çarxımız var. Hansı ki, orta məktəb kimya kursunda müxtəlif mövzularda biz delokallaşmış rabitəni görürük. Həmin videonu izləyib delokallaşmış rabitə haqqında məlumatlarınızı daha da genişləndirə bilərsiniz. İndi isə nitrat turşusunun alınma üsullarını nəzərdən keçirək. Hər bir maddədə olduğu kimi nitrat turşusunda da alın məhsulları laboratoriya və sənaye üsulları ilə olmaqla iki qrupda nəzərdən keçirilir. Laboratoriya üsulu olaraq kalim nitrata qatı sulfat turşusu ilə təsir etməklə nitrat turşusunu almaq olar. Bu reaksiyanın 2 variantı mümkündür. Aşağı temperaturda baş verən bu variant və nisbətən yüksək temperaturda baş verən ikinci variant. Burada məsələ ondan ibarətdir ki, temperatur yüksəldikcə artıq kalim hidrosulfatın deyil ə e, natrium və ya kalium sulfatın əmələ gəlməsi prosesi e, daha çox e, meyl eləyir, yəni proses bu istiqamətə daha çox meyl eləyir və bunun e, nəticəsində də əməli gələn nitrat turşusu müəyyəttə ki temperaturun təsirindən parçalanır. Yəni burada natrium və ya kaliumla bu reaksiyanı yazmağın bir əhəmiyyəti yoxdur, sadəcə temperaturun əhəmiyyəti var. Temperatur aşağı olduğu zaman tuş düzəmlə gəlir və bizim gözlədiyimiz nitrat turşusu məhsulu alınır. Amma temperatur yüksə olduğu zaman buradan Normal düzəldə olunur və alınan nitrat turşusu parçalanır. Nitrat turşusu parçalandığı üçün də bu reaksiyanı nitrat turşusu ilə laboratoriyada alınması üçün səmərəli yəni əlverişli deyil. Nitrat üçün sənaye alınması suallarından danışarkən amoniak suyu və göv füsülu fərqləndirilməlidir. Əslində amoniak və göv füsülu sadəcə ilkin mərhələyə görə fərqlənir, digər mərhələlərdə reaksiyalar eyni cür gedir. Gəlin hər ikisi ilə tanış olaq. Amoniak sulında adından da göründüyü kimi amoniak götürülür və amoniak platin, rodium, paladiyum katalizatorlarının iştiraki ilə okside edilir və NO qazı əldə edilir. NO qazı yüksək temperaturda oksigenlə reaksiyaya girmir, lakin qarışıq soyudulduğu zaman NO oksigenlə reaksiyaya girir və NO2 qazı əmələ gətirir. NO2 qazı sonradan oksigen iştirakında su tərəfindən udulur və nitrat turşusu alınmış olur. Qeyd edilək ki, bu reaksiya eksotermik reaksiyadır və proses temperaturun yüksəlməsi ilə müşayiət edilir. Qövsüsulu ilə nitrat turşusu alarkən isə sadəcə ilkin mərhələdə amoniakın oksidləşməsindən deyil, azotla oksigenin reaksiyasından eno qazı əldə edilir. Eno qazı bu şəkildə əldə edildikdən sonra digər proseslər yuxarıda gördüyümüz kimi baş verir. Eno oksigenlə reaksiyaya girib NO2-ni əmələ gətirir və NO2 də ə yuxarıda qeyd etdiyimiz kimi su ilə e, oksigen iştirakında udulur və nitrat turşusu əməli gəlir. Və qeyd eləyək ki, bizim nitrat turşusunun sənaye istehsalı haqqında bir video çarxımız var. 3 dəqiqə 52 saniyəlik bu video çarxı ərzində siz qatı nitrat turşusunun necə alınmasını, e, zavod şəraitində necə əldə olunmasını bu videoda izləyib öyrənə bilərsiniz. İndi isə gəldik nitrat turşusunun fiziki xassələrinə. Bu gördüyünüz maye nitrat turşusudur. Nitrat turşusu haqqında biz onu qeyd etməliyik ki, nitrat turşusu işığın təsirindən qismən parçalanır və parçalanması nəticəsində əmələ gələn N2O2 qazı turşunun özündə həll olur. NO2 qazı qonur rəngli qazdır, bunu bilirsiniz. Və bunun nəticəsində nitrat turşusu təmiz halda belə bu şəkildə rəngli formada görünür. Yəni rəngi tam şəffaf olmur. Bundan başqa qeyd eləyək ki, nitrat turşusunun tərkibində həmişə onun qismən parçalanması nəticəsində əmələ gələn N2O5 də mövcuddur. Nitrat turşusunun ümumi xüsusiyyətlərinə baxaq. Formula HNO3-dür, molyar kütləsi 63 qram bölünsün moldur və e, yupak adı nitrat turşusu sodur, yəni beynaxa qadı, sıxlığı 1.51 qram bölünsə santimetr və bu sudan ağır olduğunu göstərir. Boiling point qaynama temperaturu 83 dərəcə C-dir. Melting point, yəni ərimə temperaturu isə -42 dərəcə C-dir. Və burada isə biz e, fuming, yəni istilənən nitrat turşusunu görürük. Az önce de qeyd etdiyimiz kimi, qatın nitrat turşusu tüstlənir. Bu tüstü onun qismən parçalanmasından əmələ gələn NO2 qazıdır. NO2 qazı açıq havada bu şəkildə qonur rəngli görünür, lakin bu qaz nitrat turşusunun özündə həll olduğu zaman nitrat turşusunun özünün rəngini bir qədər sarıya doğru dəyiştirir. Bundan başqa qeyd etmək lazımdır ki, dəriyə nitrat turşusu düşdüyü zaman da sarı ləkələr əmələ gəlir. Əslində bu sarı ləkələrin əmələ gəlməsi nitrat turşusundakı E, beləlik nitrat turşusunun bizim bədənimizdəki zülalları təşkil edən komponentlərin nitrallaşması nitrallaşdırması ilə izah olunur. Bunun haqqında təbii ki, biz nitrallaşma reaksiyalarında, yəni 11-ci sinifin materialında daha ətraflı məlumat verəcəyik. Ümiyyətlə qeyd etmək lazımdır ki, nitrat turşusu təhlükəlidir. E, digər e, turşuların bir çoxundan fərqli olaraq siz onun sadəcə qoxusundan belə, yəni onun ətrafa saçdığı qazdan belə təsirlənə bilərsiniz. Ona görə nitrat turşusu ilə işləyərkən digər turşulara nisbətən daha diqqətli olmağınız məsləhət görülür. Ümiyyətlə nitrat turşusu ilə aparacağınız işləri yaxşı olar ki, sorucu şkafta və ya havalandırması yüksək olan mühitlərdə aparasınız. İndi isə gəldik nitrat turşusunun kimyəvi xəssələrinə. Ekrandan nitrat turşusu haqqında bilinən ən məşhur reaksiyanın tənliyini görürsüz. Bir parça misi qatı nitrat turşusunun təsirinə məruz qoyduğunuz zaman buradan qonur rəngli NO2 qazu əmələ gəlir və sınaq şüşəsinin və ya kolbanın içərisində bu qonur qazla dolur. Əgər prosesi davam etdirsəniz, yəni su əlavə etsəniz prosesə, bu zamanda siz mis ionlarına məxsus olan göy rəngi həmin məhlulda müşahidə edəcəksiniz. Çünki reaksiya nəticəsində mis nitratı əmələ gəlir və həmin mis nitrat da göy rəngli bir maddədir. Bundan sonra isə qeyd etmək lazımdır ki, nə qatı, nə də duru nitrat turşusu metallarla qarışıqlı təsirdə olduqda hidrogen ayırmır. Bu məlumat əslində bizim kitablarımızda, yəni dərsliklərimizdə və Ali məktəb dərsliklərində verilən bir məlumatdır. Lakin mən bu slaydın sonlarına doğru sizə göstərəcəyim ki, çox duru nitrat turşusu çox aktiv metallarla qarışığı təsirdə olduqda hidrogen ayıra bilər. Yəni bunu mən xüsusi olaraq burada qeyd eləyəcəm sizin üçün. Bundan sonra isə qeyd etmək lazımdır ki, disosiasiya edir nitrat turşusu və bunun nəticəsidir ki, elektrik keçiriciliyi var və turşu xassəsini göstərə bilir. Çünki H müsbət ion əmri gətirirsə, Lewis turşusu kimi özünü göstərir burada. Bundan sonra xüsusi xassəsini göstərərək əsas oksidlər və amfoter oksidlərlə reaksiyaya daxil olur. Uyğun reaksi tənliklərini ekranda görürsüz. Bundan sonra amfoter hidroksidlərlə də reaksiyaya daxil olur. Reaksi tənliyi ekrandadır. Və bundan sonra da təbii ki, duzlarla mübadilə reaksiyalarına daxil olacaq və reaksiyanın getmə şərti ödənilirsə, yəni qaz, çöküntü və ya zəif dissosiasiya edən maddə ilə gəlirsə bu reaksi tənlikləri baş tutacaq. Və burada başqa bir məqam da önəmlidir ki, nitrat turşusu qarşıdakı duzun tərkibindəki turşudan daha güclü olarsa, onu təbii ki, e, sıxışdırıb çıxaracaq. Burada da gördüyünüz kimi karbonat turşusu nitrat turşusundan zəif olduğu üçün onu duzunun tərkibindən, yəni nitrat turşusu karbonat turşusunu duzunun tərkibindən sıxışdırıb çıxarmışdır. Burada isə biz amonyakın nitrat turşusu ilə reaksiyasını görürük. Bu da təəccüblü deyil, çünki amonyak əsaslı xassəlidir, nitrat turşusu isə bir turşudur və buradan da amonyum nitrat əmələ gəlir. Bundan sonra qeyd etmək lazımdır ki, alüminium, dəmir, xrom və nikel metalları adi şəraitdə qatı nitrat turşusu ilə reaksiya vermir, reaksiya qızdırıldıqda başlayır, lakin platin, rodium, iridium, taliyum və qızıl metalları isə nitrat turşusu ilə heç bir şəraitdə reaksiya daxil olmur. Bu metalları yalnız zərhaldə, yəni bir nitrat 1 mol nitrat turşusu və 3 mol xlorid turşusunun qarışığında və ya qararığı da deyirlər buna həmin məhlulda həll etmək mümkündür. Bu isə sizə haqqında danışdığım reaksiya əslində bir neçə mənbədən eyni nəticəni aldığım üçün bunlardan birini bura yerləşdirməyim vəcibə səb etdim. Deməli turşumuz həddən artıq duru olduğu zaman, metal da həddən artıq aktiv olduğu zaman burada metalın nitrat turşusunu redüksiya etməsi halı müşahidə oluna bilər. Yəni bu ə, tam şəkildə təqzip edilən bir hal deyil. Hərçənd ki bizim kitablarımızda bu tam şəkildə təqzip olunsa da, bir çox qərb ədəbiyatında və bir çox mənbələrdə biz bu prosesin baş verdiyini müxtəlif reaksiya tənlikləri şəklində müşahidə eləyə bilərik, yəni izləyə bilərik. İndi isə nitrat turşusunun xüsusi xassələri ilə tanış olaraq Az öncə də qeyd etdiyimiz kimi nitrat turşusu qızdırıldıqda və işığın təsirindən parçalanır və öz-özünə parçalanma nəticəsində özündən NO2 qazı ayırır. Əmri gələn NO2 qazı nitrat turşusu ilə sarımtıl rəng verir, bunu demişdik və ağza açıq qoyulduğu zamanda təbii ki bu NO2 qazı buxarlanır və həmin o tüstülənmə effektini əmələ gətirmiş olur. Bundan sonra qeyd eləyək ki, qeyri-metallar nitrat turşusunun qatısı və durusu ilə reaksiya daxil olur. Bu reaksiyalar passiv metalların nitrat turşusu ilə reaksiyasına bənzər məhsullar əmələ gətirir. Yəni qeyd etmək istədiyimiz odur ki, əgər turşu qatıdırsa, qeyri-metallarla reaksiyalarda NO2 qazı, turşu durudursa, qeyri-metallarla reaksiyada NO qazının əmələ gəlməsi gözlənəndir. Bundan sonra benzolun nitrat turşilə reaksiyası qatı sulfat iştirakında gedir və burada benzol nitrolaşır və nitrobenzol əmələ gəlir və bu da təbii ki, üzvi kimiyada daha ətraflı nəzərdən keçiriləcək bir mövzudur. Bundan sonra burada bir qara barut formulu göstərilmişdir və həmin qara barutun yanma reaksiyası baş verir burada kalim nitrat və kömür və kükürtdən ibarət qarışıq alışdırılarsa, bu zaman kalim sulfid, karbon qazı və azot əmələ gəlmiş olur. Burada qeyd eləyək ki, kalim nitratın faizi kütləcə 75%, faiz, karbonun faizi 15%, faiz, kükürdün faizi isə 10% faiz götürüldükdə qara barut tam şəkildə effektiv işləyir. Və burada da biz qara barut haqqında ətraflı məlumat yerləşdirmişik. Əgər maraqlı olsa videonun bu hissəsini saxlayıb daha detallı məlumatlarla tanış ola bilərsiniz. Nəhayət gəldik slaydımızın ən maraqlı hissəsinə. Bu günlə atma oyunu əslında nitrat turşusunun metallarla qarşılığı təsirini izah etmək üçün, yəni dolğun izah etmək üçün mənim tərəfimdən düşünülmüş bir oyundur. Əslində güllə atma oyunu bilirsiz, yəni bir idman oyunudur. İdmançılar, yəni atletlər yumru, dəmir kürələri daha uzağa atılmaq üçün bir-birləri ilə yarışırlar. Belə bir oyunda təbii ki, meydançada belə deyək, dairəvi hissələr olur və həmin hissələrə kürənin neçə metr uzaqlığa getdiyini göstərən işarələr yerləşdirilir. Və təbii ki, həmin kürəni daha uzaq məsafəyə göndərən atlet qalib sayılır. Biz isə bunu bir qədər dəyişdirdik və nitrat turşusunun parçalanma məhsullarını və nitrat turşusunun özünün formulunu bu sxemimizə əlavə etdik. Təbii ki, oyunun başladığı hissə buradır. Nitrat turşusunun özünü yerləşdirdik və müsbət 5 oksidləşmə dərəcəsi verdik. İlk hissiyə müsbət 4 oksidləşmə dərəcəsi dedik və ora N12 birləşməsini yerləşdirdik. Ondan sonraki hissiyə müsbət 2 dedik və NO birləşməsini ora yerləşdirdik. Sonraya N2-O yerləşdirdik və müsbət 1 dedik və nəhayət N2-də azotun oksidləşmə dərəcəsi 0 olduğu üçün ora 0 dedik və NH3-də də azotun oksidləşmə dərəcəsi -3 üç olduğu üçün həmin hissiyə də -3 dedik. Və bundan sonra atletimizi yerləşdirdik oyunun başladığı yerə. Yəni atletimiz yerləşdi azotun müsbət 5 olduğu hissiyə. Bildiyiniz kimi burada iki cür kürələr mövcud ola bilər. Yəni elə kürə ola bilər ki, bu kürə ağır olsun, elə kürə də ola bilər ki, bu kürə yüngül olsun. Biz bunu belə uyğunlaşdırdıq ki, e, burada kürələr və atletlər bizim reaksiyamıza təsir edən amillərdir. Kürələr və atletlər reaksiyamıza necə təsir eləyir? Gəlin baxaq. Kürələr təbii ki, topun növü, yəni kürənin növü turşunun qatlığına uyğun gəlir. Əgər turşumuz qatıdırsa, bu zaman Topun ağır olduğu fərz olunur. Əgər turşumuz durudursa, bu zamanda həmin topun yüngül top olduğu fərz olunur. Yəni sizə də indidən aydındır ki, təbii ki, uzun məsafəyə yüngül top gedəcək və qısa məsafəyə isə ağır top gedəcək, bu aydındır. Və burada isə biz atletin hazırlıq səviyyəsini metalların fəallığına bənzətdik. Təbii ki, metallarımız 3 qrupda olur: passiv metallar, orta aktiv metallar və aktiv metallar. Bu da uyğun olaraq hazırlıqsız, orta hazırlıqlı və hazırlıqlı atletə uyğun gəlir. Gəlin indi isə başlayaq görək bu sxeməsində bizə nə idi? istəyir. Təsəvvür eləyin ki, hər hansı bir atlet hazırlıqsız bir atletdir və ağır topu götürür və həmin topu tullamağa çalışır. Və bu zaman təbii ki, atlet müvəffəq ola bilmir və top yaxın məsafiyə düşür. Burada biz qatı turşu və passiv metal olaraq bunları uyğunlaşdırırıq. Çünki az öncə də demişdik ki, əgər ə, topumuz ağır topsa biz onu qatı turşu hesab eləyirik, topumuz yüngül topsa bunu duru turşu. Və atletimiz hazırlıqsız atletdirsə, bu passiv metalla uyğun gəlir. Doğrudan da belədir. Yəni passiv metalların qatı nitrat turşusu ilə reaksiyasından N O qazı ayrılır. İndi isə gəlin tam tərsini fərz edəyək. Təsəvvür eləyək ki, atletimiz e, deməli yüngül topu götürür və hazırlıqlı bir atletdir. Bu zaman da duru turşunun fəal metallarla reaksiyasına baxılmış olur. Doğrudan da belədir. Fəal metallar duru turşularla reaksiya daxil olduğu zaman N2, e, NH3 və N2O-nun qismən qarışıq əmələ gəlir, amma turşunun duruluğu artdıqca burada biz NH3-ün çıxımının artdığını daha çox müşahidə edirik. Düşünürəm ki, nə demək istədiyib məntiq olaraq bizə aydın oldu. Burada deməli atletin güllərini atması əslində nitrat turşusunun müxtəlif məhsullar əmələ gətirməsinə uyğun gəlir və burada da məhsulun əmələ gəlməsinə iki vacib başqa amil təsir eləyir. Bunlardan biri topun ağırlığıdır, hansı ki, bu ə torşunun qatlığına uyğun gəlir. Digəri isə təbii ki, atletin hazırlığıdır. Bu da metalın fəallığına uyğun gəlir. İndi isə gəlin saydığımız ikinci hissəsində bu verilənləri hər hansı bir cədvəlinin çərçivəsində toplayaq. Bu cədvəldən də göründüyü kimi, atletimiz zəif, orta, güclü və ya güclü ola bilər. Topumuzsa ağır top və yüngül top ola bilər. Gəlin baxaq. Əgər atlet zəifdirsə, topu 5 nöqtəsindən 4 nöqtəsinə, yəni yaxın bir məsafəyə atır ağır topu. Amma yüngül topu ondan biraz daha uzaq məsafəyə atır. Əgər atletimiz orta güclü bir atletdirsə, bu ağır topu ə e, zəyif atletin yüngül topu attığı məsafəyə atır, digər isə bilinmir. Yəni burada atletin topu hansı istiqamətdə və hansı məsafəyə ata biləcəyi biraz müəyyən deyil. indi niyə müəyyən deyil, qoyduğumu e, növbəti hissədə aydınlaşdıracağıq sizinlə. Burada isə biz güclü atletimizi gətirdik. Ağır topu nisbət 5-dən nisbət 1-ə qədər göndərə bilər yere qayıdıb həmin oyun meydançasının quluşuna baxa bilərsiniz və burada isə biz yüngül topun hansı məsafəyə getdiyini bilmirik. Gəlin indi isə toplarımızı turşunun qatlığı ilə əvəz eləyək. Metalın fəallığı passiv, orta aktiv və aktiv olsun. Passiv metallar qatı turşularla reaksiya girdikdə dərəcə müsbət 4-ə -də getsin və NO2 kəməli gəlsin. Duru turşu ilə reaksiya girdikdə isə e, deməli NO qazu əmələ gəlsin və Iı, dərəcə müsbət 2-yə dəyişsin. Orta aktiv metalların qatı turşu ilə reaksiyasından NO qazu alınır, dərəcə müsbət 2-yə qədər dəyişir. Aktiv metalların qatı nitrat turşusu ilə reaksiyasından isə N2O qazu alınır. Və orta aktiv və aktiv metalların duru turşu ilə reaksiyası müxtəlif amillərdən asılıdır. Burada bilirsiz ki, temperatur, turşunun qatılığı və ıı, deməli ki metalın sıradakı yeri, yəni metalların fəallıq sırasındakı mövqeyi burada həllici amil rolunu oynayır. Bunlar isə digər sahələrdən əzədən keçəcək. Və deməli bizim haqqında danışdığımız qüllə atma oyunu əslində bu oyundu. Bu oyun haqqında da siz internetdən araşdırıb ətraflı məlumat əldə edə bilərsiniz. İndi isə gəlin metalların nitrat turşusu ilə reaksiyası haqqında bir ümumiləşdirmə eləyək və bu mövzunu bağlayaq. Və bu şagirdlərimizin ən çox çətinlik çəkdiyi mövzulardan biridir yeri gəlmişkən Biz burada bir cədvəl verdik. Cədvəlin yuxarı hissəsində metalların fəallıq sırasını yerləşdirdik. Burada aktiv metalları, orta aktiv metalları və passiv metalları görə bilərsiniz. Passiv metallar öz daxil iki qrupa ayrılıblar. İndi qruplaşmanın səbəbini biz indi izah eləyəcəyik burada. Az öncəki atlet nüsalığından da yadınızda qaldığı kimi aktiv metallar, yəni güclü atletlər, qatı turşu ilə reaksiya girdiyi zaman N2O məhsulunu əmələ gətirir. Həmin metallar duru turşu ilə reaksiya girdiyi zaman isə məhsul naməlum olur. Yəni hansı məhsulun əmələ gələcəyi bilinmir və burada əslində bilinir belə deyək. Onu biz müxtəlif amillərdən suldu diya konkret olaraq deyə bilmərik. Bunun hakkında bizə ətraflı məlumat verəcək indi irəlidəki dəqiqələrdə. Burada isə biz qatın itrat turşusunun orta aktiv metallarla reaksiyasını görə bilirik. Buradan da NO qazı əmələ gəlir. Bu gördüyünüz metallar qatı nitrat turşusu ilə reaksiya girdiyi zaman NO qazı əmələ gətirir. Passiv metallarımız isə qatı nitrat turşusu ilə reaksiya girdiyi zaman NO2 qazını, duru nitrat turşusu ilə reaksiya girdiyi zaman isə NO qazını əmələ gətirir. Platin, qızıl, osmiyum, iridyum kimi dəyərli metallar isə nitrat turşusunun nə qatısı, nə də durusu ilə ümumiyyətlə reaksiya daxil olmur aşağıda bir qeydimiz var ona da baxacağıq amma əvvəlcə gəlin burada niyə n2o n2 və nh3 çalındığını aydınlaşdıraq deməli dediyimiz kimi orta aktiv metalların duru turşu ilə reaksiyasına müxtəlif amillər təsir edir ilk öncə qeyd etmək lazımdır ki duru turşuların ə poxsa ki, metal orta aktiv metallarla reaksiyasında metalın sıradakı mövqeyi vacibdir. Yəni biz bu metalları ümumiyyətlə bir qrupa yerləşdirmişik, amma siz diqqətlə baxsanız görərsiz ki, qrup daxilində də onların yerləri fərqlidir. Yəni maqneziumun əslində dur nitratu ilə reaksiyası nikelin həmin reaksiyaya tipindəki reaksiyası kimi getmir. Yəni bu reaksiyalar fərqli gedir. Və bu da metalın sıradakı yerindən asılı olur. Əgər metal passiv metallara yaxındısa, burada passiv metala uyğun gələn məhsulun çıxma artır. Əgər sıradə metal aktiv metallara yaxındısa, bu zaman aktiv metala uyğun gələn məhsulun çıxma artır. Burada iki amil daha var. Demiş ki, turşunun dərəcəliyi. Biz duru turşudan danışarkən turşunun nə qədər duru olduğunu qeyd eləmirik qeyd etməli lazımdır ki turşu nə qədər durudursa metal onu çox daha rahat reduksiya edə bilər və bu zaman qeyd olunur ki Turşu durulaşdıqca amoniakın çıxımı artır. Turşu nisbətən qatılaşdıqca, yəni burada söhbət nisbətən qatılaşmadan gedir, bu zaman isə N2O qazının çıxımı artmış olur. Burada üçüncü amil isə temperaturdur. Temperatur artdıqca e, turşunun redüksiyası daha da dərinləşir və buna görə NH3 qazının çıxımı artır. Əgər temperatur nisbətən aşağı götürülmüşdürsə, bu zaman da N2O qazının çıxımı artmış olur. Ümumiyyətlə NH3 almaq istəyiriksə metallı, aktiv metallara yaxın götürməliyik, temperaturu isə yuxarı götürməliyik və turşunu nisbətən daha duru götürməliyik. N2O almaq istəyiriksə, bu zaman metallı pasiv metallara yaxın və e, turşunun qatlığını nisbətən durudan bir qədər qatı götürməliyik və temperaturu isə aşağı götürməliyik. Çünki N2O-dakı azotun oksidləşmə dərəcəsi NH3-dəki oksidləşmə dərəcəsi ilə eyni deyil və bu dərəcələri özünüz bilirsiniz. Nəyi demək istədiyimi saatlit oyunu misalına qayıdıb baxıb aydınlaşdıra bilərsiniz. Atta bir qeydimiz var. Alüminium, xrom, dəmir, nikel soyuqda qatnitrat turşusu ilə qarışıq təsirindən passivləşir. Bunun haqqında biz öncəki saytda da məlumat vermişdik. Bundan sonra qeyd eləyək ki, platin və qızıl metalları qatnitrat turşusunda həll olmasa da, çararağında həll olur. Yəni bunu da biz danışmışdıq. Dedik ki, çararağı, yəni bir həcm nitrat turşusu və 3 həcm xlorid turşusundan ibarət olan qarışıq qona zərhal hal də deyirlər. Həmin o zərhal hal dəyərli metalları hansı ki nitrat turşusu özü onları həll edə bilmir, həmin o metalları özündə həll edə bilər. Bundan sonra isə biz burada bütün reaksiyaların bir qismini yerləşdirmişik. Burada siz baxa bilərsiniz aktiv metalın qatı turşu ilə reaksiyası necə gedir, orta aktiv metalın qatı və duru turşu ilə reaksiyası necə gedir və passiv metallarda bu reaksiya necə baş verir. Bunları özünüz aydınlaşdırıb verdiyimiz məlumatlarla müqayisə edə bilərsiniz. İndi isə nitrat turşusu və onun duzlarının təyini və tətbiqi lə tanış olaq. Qeyd etmək lazımdır ki, nitrat turşusunu təyin etməyin ən yaxşı yolu onun içərisinə bir parça mis atmaqdır. Əgər o həqiqətən də qatın nitrat turşusudursa, bu zaman mislə reaksiyaya daxil olduğu zaman birbaşa NO2 qazını durudursa, əvvəlcə NO qazını, NO isə açıq qabda NO2-yə çevriləcək və son olaraq yenə də NO2 qazını almış olursunuz və bu NO2 qazı bu şəkildə çüsitlənməyə başlayır və siz də əmin olursunuz ki, bu doğuran da nitrat turşusu imiş. Amma əlinizdə digər nitrat turşusunun hər hansı bir duzu, məsəl üçün kali nitrat varsa, bu zaman həmin onun nitrat turşusunun duzuna ilk öncə sulfat turşusu ilə təsir edib sonra mis metalla ilə təsir etmək lazımdır. Reaksiya neticesində sulfat turşusu nitrat turşusunu sıxışdırıb çıxarır duzun tərkibindən və əmələ gələn turşu yeridən mislə reaksiya daxil olur və bizim yuxarıdakı dediyimiz proses baş verir və NO2 qazının ayrılması müşahidə olunur. Və bu reaksiyalarla siz nitrat turşusunu və onun duzlarını təyin etmiş olursunuz. Burada isə biz nitrat turşusunun tətbiq sahələrini yerləşdirmişik. 80% nitrat turşusu hər il tekstil gübrələrinin alınmasında istifadə olunur. Burada boyaların alınmasında 4% var. Poliamidlərdə 3%, poliuretanlarda isə 3% nitrat turşusu istifadə olunduğunu görə bilərik. Nitrat turşunun qalan bütün tətbiq sahələri isə 10%lik bir tətbiqə uyğun gəlir. Bu slaydımızda isə biz nitratların parçalanmasından danışırıq. Nitratlar bildiyiniz kimi nitrat turşusunun duzlarıdır. Onlara şoralar da adlandırılır. Və təbii ki bütün nitrat turşusunun duzlarına şora deyilmir. Bunu yadda saxlayaq. İndi onun haqqında məlumat veriləcək sizin üçün. Burada biz metalların fəaliyyət sırasını yerləşdirdik. Yenə də sıramızı üç qrupa böldük. Bu qrupa bölünmə, eee, qəsdən aparılmışdır və burada məqsəd var. Litiumdan varyuma qədər birinci qrup, maqneziumdan misə qədər ikinci qrup, və digər də amplatinə qədərsə 3-cü qrup metallarımızı əmələ gətirir. Və bura da gördüyünüz kimi əgər metalımız 1-ci qrupdansa, yəni aktiv bir metaldsa, biz onun parçalanması zamanı metal NO2 və O2-nin əmələ gəldiyini görə bilərik. Yəni əgər biz burada kalium NO3 götürmüşük isə, buradan kalium NO2 və O2 əmələ gəlməli, çünki düstur belə deyir. Və ikinci hissədə isə biz maqnezium və mis arasında yerləşən metalları götürdük. Bu metalların turşu ilə reaksiyasından, daha doğrusu bu metalların əmələ gətirdiyi duzların parçalanmasından isə metalın oksidini, NO2 qazını və oksigenin əmələ gəldiyini müşahidə edirik. Burada qeyd olunmalıdır ki, mis passiv metallar qrupuna aid edilsə də, burada özünə orta aktiv metallar kimi aparır. Yəni bunu xüsusi ilə yada saxlamağınızı istəyirəm. Bundan sonra isə biz passiv metalların nitratlarının parçalanmasını görə bilirik. Bu metalların nitratları parçalanarkən isə metalın özünü, neon yəni iki qazını və oksigeni əmələ gətirirlər. Və burada bəzi istisnalarımız var. Gəlin biz onlarla tanış olaq. İlk öncə Nümunələri görürük burada. Kalim nitratın parçalanması birinci istiqamət üzrə gedir. Quruşun nitratın parçalanması ikinci istiqamət üzrə gedir. Gümüş nitratın parçalanması isə üçüncü istiqamət üzrə gedir. Yəni bu nümunələrdir. Burada NH4NO3 və litium nitratın parçalanmasını yada saxlamaq lazımdır. Çünki bunlar öyrəndiyimiz qaydalara tabe olmur və məhsullar konkret yada saxlanılmalıdır. NH4NO3-dən NO qazı və su alırsınız lityum nitrat isə lityumun əsasında aktiv metallar qrupuna daxil olsa da onun nitratının parçalanması istisnadır və onun görə də fikir verirsinizmi biz burada sıranı natriumdan başlayaraq variumda bitirmişik. Litiumu bir növ sıranın kənarında qoymuşuq. Litiumun e, nitratının parçalanması əslində orta aktiv metalların nitratlarının parçalanması kimi gedir. Yəni bu xüsusi bir istisnadır. Bunu mütləq şəkildə yadınızda saxlamalısınız. Bundan sonra isə biz şoralar haqqında məlumat verək. Əslində Çili şorası, Hindistan şorası və Norveç şorası daha məşhurdur. Çili şorası natrium nitratdır, Hindistan şorası kali nitrat, Norveç şorası isə kalsium nitrat şorala rəddər. Nəhayət geldik təbiətdə azot dövranına. Ümumiyyətlə azot, fosfor və kaliumun bitkilərin və canlı orqanizmlərin həyatındakı rolu haqqında kübrələr videosunda daha ətraflı məlumat verilib. Burada isə sadəcə azot dövranına baxılır. Gəlin slaydımızla tanış olaq. İlk öncə bu slaytla ətraflı tanış olmaq üçün birinci iki anlayışı aydınlaşdırmalısınız. Birincisi nitrifikasiyanı Nitrifikasiya nə nitrogen və fixation sözlərindən əmələ gəlir. Mənası azotu tuturam deməkdir. Digəri isə denitrifikasiyadır. Burada de in qarşəkildisidir. Nitrogen aydın məsələcə azotdur. Fixation yenə də tutmaq deməkdir. Və burada da azotun atmosferə sərbəst saldığı verilməsindən söhbət gedir. Gəlin indi birinci nitrifikasiya yollarına baxaq. Nitrifikasiya yolları əsasən Təbiət özü bu nitrifikasiyanı həyata keçirir. İldırımlar çaxarkən havadakı azot oksigenlə reaksiyaya girir, NO2-ə gəlir və bu da NO2 bizim nitrat turşusunun alınma reaksiyalarına uyğun olaraq nitrat turşusuna mərhələli şəkildə çevrilir. Və bu yolla hər il planetimizin ə, üzərinə yağışlar şəklində 700.000 tona yaxın təmiz nitrat turşusu yağmış olur. Təbii ki, durulaşdırılmış şəkildə həmin nitrat turşusu torpağa qarışır. İkinci yol isə ağacların, ə, ağac deməyək, əslində paxlalı bitkilərin kökündə daha çoxdur bu bakteriyalardan.

Bakteriyaların fəaliyyəti nəticəsində hava azotunun tutulması və torpağa verilməsi, bu da ikinci yoldur. Bildiyiniz kimi səhər-səhər havalar sərin olanda, yəni səhər tezdən sübçağı, atmosfer havasının sıxlığı torpağın səthində və torpağın 1 metrə yaxın qalınlığında daha çox olur və bu həmin bakteriyaların işləməsi üçün əhəmiyyətlidir. Çünki hava isti olduğu zaman burada qazların sıxlığı azalır və həmin bakteriyalar işləyib hava azotunu torpağa mənimsədə bilmirlər. Bu nitrifikasiya yollarıdır. Və bir də son zamanı lar populyar olan yeni bir nitrifikasiyə yolu var ki, bu da insanın kənd təsərrüfatı fəaliyyətidir. Bildiyiniz kimi, insan da gübrələr hazırlayır və həmin o gübrələri torpağa sürətli şəkildə verib onun azot balansını yüksəldir. Yəni azot miqdarını torpaqda artırır. Torpaqda yerdən prosesləri də azot müxtəlif proseslərə məruz qalır. Burada siz onları görürsüz və proseslərin sonunda dövrü olaraq azot təkrar atmosferə qayıdır və bu da aydın məsələdir ki, denitrifikasiyadır. Denitrifikasiya prosesi əslində çürümə prosesi və bakteriyaların başqa bir qrup bakteriyaların fəaliyyəti nəticəsində baş verir. Və bütün bu proses nəticəsində havadakı azot və torpaqdakı azot tərkibli birləşmələrin miqdarı beləcə dövr edir. Və təbii ki, bu dövrən bizim indiki zamanla Qədim dövrlərdəki ilə eyni deyil, çünki indiki zamanda insanların kənd təsərrifatı fəaliyyətinin nəticəsində torpağa çoxlu miqdarda azot tərkibli gübrələr verilmişdir və ona görə biz bu balansa da müdaxilə etmiş oluruq. Beləcə Bir video dərsimiz daha burada bitti. Mən sizə sürətli kimya kursunun tərkib istələri haqqında qısa şəkildə bir daha məlumat vermək istəyirəm. Bildiyiniz kimi sürətli kimya kursumuza mövzular üzrə video dərslər daxildir. Orta məktəb kursunun 7-11-ci siniflərinin bütün dərsləri artıq video dərs halına salınmışdır və onlar YouTube kanalımızda yerləşdirilib. Videoların bəziləri hər kəsə açıq, bəziləri isə gizli olaraq yerləşdirilib və təbii ki mənim öçagirlərim bütün videolardan istifadə edə bilərlər. Ve bir de etmək lazımdır ki her derse özel yani izlenilen her bir derse özel quizimiz vardır. Həmin quizdən də yenə də mənim öz şagirdlərim istifadə edib yararlana bilirlər və yoxlaya bilirlər ki, onlar həmin mövzunu mənimsəyiblər yoxsa yox. Bu videonun da öz quiz-i var. Həmin quizin hardan götürüləcəyini şagirdlər özləri bilirlər. Bundan sonra interaktiv dərs qeydlərimiz var. İnteraktiv dərs qeydlərim sizə mövzuya qulaq asarkən, yəni mövzunu dinləyərkən müəllimin qeydini harasa qeyd etmək məcburiyyətindən azad edir sizi. Yəni bu o deməkdir ki, müəllimin qeydləri interaktiv olaraq hansısa bir serverə toplanır və sonra siz dərsdən sonra açıb müəllimin həmin dərsdə etdiyi tapşırıqları və qeydləri görə bilirsiniz. Bu çox yaxşı bir imkandır. Və bundan sonra əgər sürətli kimya kursuna qoşulursunuzsa, həftədə 2 dəfə sinxron distant dərslərdən yararlana bilərsiniz. Və sonda qeyd eləyək ki, gələcəyin dərslərindən bu gün faydalanın, çünki gələcək distant dərsləri daha da populyarlaşdıracaq. Yəni biz bu gün artıq günün tələbinə uyğun olaraq sadəcə ölkəmizdəki internetin mövcud vəziyyətinə görə distant dərslərdən biraz uzaqlaşırıqsa, gələcəkdə internet problemi aradan qalxdığı zaman biz artıq distant dərslərə daha çox meyl etməyə başlayacağıq. Çünki distant dərslər hər şeylə rahatlıqdır. Və bundan sonra biz qeyd eləyək ki, videomuzu bəyənmək lazımdır. Çünki YouTube alqoritmlərinə görə əgər bu videonun daha çox kütləyə çatmasını istəyiriksə onu bəyənirik, dostlarımızla paylaşmaq, öz işinizdə faydalı hesab etsəniz paylaşa bilərsiniz. R yaza bilərsiniz təkliflərinizi, iradlarınızı, video istəklərinizi bu videonun altına yerləşdirin, dəyərləndiriləcək və hər zaman olduğu kimi quizimiz var. Kuiza daxil olun, işləyin. Nəticəniz 80%-dən aşağıdırsa, qaydı video dərsimizi bir daha izləyin. Diqqətinizin üstün təşəkkür eləyirəm. Növbəti video çağırışlarda görüşənə qədər deyirəm. Hələlik